kanalımıza müraciət edən Ağdam rayon Sarıcılı kənd sakini Nərman İsmayilovun evinə Vətən müharibəsi zamanı top mermisi düşüb. Nəticədə evin divarı və ev divarının qarşısında inşa etdiyi, əşyalarını qoymaq üçün istifadə etdiyi yarım tikili, əşyaları ilə birlikdə tamamilə məhv olub. Lakin dəymiş zərər qarşılığında vətəndaşa 1000 manat vəsait təqdim edilib. Nərman İsmayilov qeyd edir ki, məsələ ilə bağlı bir çox aidiyyəti quruma məktub yazsa da, hələ ki onun şikayəti ilə maraqlanan yoxdur. Daha ətraflı video reportajda. Mən İsmailov Narman Fərmanoğlu Ağdam rayonu Sarcalı kəndindən yaşayıram. Hal-hazırda burada bu mərmi dəymiş evdə yaşayıram. Problemimiz odur ki, mən indiyənə kimi icra hakimətinə keçəfərlərlə ilə getmişəm. Ancaq mənim danışımma, mənim dediklərim şikayətdə heç bir baxan yoxdu. Dövlətimizin, hökumətimizin verdiyi yardımdan heç birinin hamısından məhrim olmuşam. Məsələn, ailə başına ev ziyan dəymiş evlərə prezidentimiz 6000 verdi ailə başdı hər birinə 1500 manat verdi. Onların heç birindən mə məhrim olmuşam. Ayrılan kimsə gəldi, çəkdi. Ancaq bizim yarımızda çəkən kimsələr hamısı çəkdi. Sonra bu iş Əmraziyan minəndə hal-hazırda qələbə gələn o ustalar kimi ki, qrafikləri vardı. Orda üçək o onların yazdıkları heç biri olmadı. Yəni azlıq siyasəti oldu. Hətta 1/5 oldu. Müraciət icra hakimətin eləmişəm. Məhz prezidentimizə məktub yazmışam, ondan sonra Daxili İşlər Nazirliyinə yazmışam. Yəni bir prezidentimizdən s və obrlərindən hər hansına məktub qalıb göstərəcəyəm indi sizə. Artıq dərəcədə prezidentimizdən xahiş edirəm. Mümkünsə bizə köməklik eləsin. Yəni bizdə bu da bizə baxan yoxdur. İcra hakimiyyəti, yerli orqan, kənd sovet sədri, hələ mənim qapıma açan yoxdur. Görün bu adamlar harda yaşayır, nətar yaşayır. Ayın 8-də mermi düşəndə yarğın qovdu burada çardıq. Sağ olsunlar. Birinci Az TV kanalı gəldi. Yanğınla pəjarla maşınla bir yerdə gəldilər, söndürdülər, getdilər. Çəkiliş apardılar. Yerində videosu da var. Neçətərə təqylərnəm veriblər. Ancaq qardaş, bax belə kimə şikayət elədiklərimizə baxan yoxdur. Bilmirəm. Bir belə ziyanlığın dərsinə maaş cəmi cümlətanı mincə manat pul veriblər. Hansı ki, o hamıya aidd idi sərhəd bölgəsində. Mən də onların gözünə qaçlar. Ha, ancaq mənim indi içəri də baxacaqsınız. Nə qədər əşyalarım dağılıb, evim təmiz dağılıb. Divararım hamısı part-partı olub. Burada bizim əl yerimiz olub, əl də xalımız olub. Katta yaşının bütün əşyalarım hamısı bu da yanıb kül olub. Bax. Baxa bilərsiniz. Bura gəlin. Biraz. Bax, bütün vardır, nə əlimiz var? Stakanıdır, nəlvəksidir, nə bilin boşqamızdır, mürəbbəbimizdir. Nəyimiz var burda idi. Bak bu ev əşyalarımın evi təzə remont etmişdim. Qismət olmadı, onda vurdu, mermeri dağıtdı. Bütün sök fandı, nəyimiz vardı burada idi, qardaş. Nə yanğın var. Hamsı yandı. Mermerin bura düşüb bəli. İdə bura dəyib. Bir də barıya dəyib. Bir də barıya dəyib, evimizi tamizərə məhv eliyib. Yağış yağır, yanı bütün evin üstü təmiz, damı təmiz tər yolub. Yağışa görə suqlar qaçırı qoymuşdu. Heç olmasa Pol tələy olmasın. Bunlar baxırıq ki, bizdə ev düzəldən deyil. Ona görə əşyalarımızdı, hamsı televizordur, tikiş maşınıdır, nə var. Evdə bərbad vəziyyətdədir. Dağılmış. Kəndimizdən bərim deyən evləri qabağa saldılar, birinci onları tikirlər. Bax, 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 bax bizimkimiz də. Peşbürjünəsinə gəlir, çəkmir, nə bir baxmır. Bütün dövlət orqanları 10 dana ağdam rayonunda lişni ev tikilir. Mərmi dəyən ev tikilir. Askol dəyən ev tikilir. Ancaq hansı ki mərmi dəyən ev qalıb burada. Heç olmasa yardımı da vermədilər ki ev əşyamızı bizə yardımın. Amma onların hamısına verilib bütün. Köməkliyi prezidentimizdən istəyirəm. Mərhəban hamdan istəyirəm. Xahiş edirəm. Bizə bir ancaq eləsin. Prezidentimizdən çox xahiş edirəm ki o dəmir yumruğu Ermənin təpəsinə yox, bizimkilərinə təpəsinə bir arada çöndərsən vursun. Bizim Ağdam rayonunda başalıb gedir. Heç kəs, heç birimizdən şikayətimizə baxmırlar. Belə şey olmaz axı. Biz də biz də vətəndaşlıq, biz də yaşamaq istəyirik. 30 ildir mən bu torpaq torpaqda, torpaqon tərəf mən çıxmamışam heç vaxta. Qalmışam burada işsiz, qumansız. Bax bu zəiddir zəhm. 60-a yaxın yaşım var, 89 yaşım var. Düz 30 ilimi mən qarq elədim bu torpağa. Axı da vurdu ermən dığası dağıtdı. İndi də baxan yoxdur. Qaş edirəm bütün orqanlardan, bütün baxan təşkilatlardan Köməklik eləsin, belə olmaz. Bəs başqa vaxtdı biz deyirdik ki, yumruq kimi birləşək. Birləşdik, qalib gəldik. Bəs indi hansı bizim birləşməyimiz? Qeyd edək ki, kanalın 13 səsləndirilən fikirlərinə görə məsuliyyət daşımır.